Rusiyanın paytaxtı Moskvada yerləşən Çerkizovski bazarının keçmiş direktoru Telman İsmailov Montenegro'da saxlanılıb. Bu barədə Montenegro'nun Vesti portalı məlumat yayıb. İlkin məlumata görə Rusiyanın ən varlı iş adamları siyasında olan Telman İsmailov iki sahibkarın qətlini təşkil etməkdə ittiham olunur. İsmailova 11 noyabr 2017-ci ildə ittiham irəli sürülüb və Azərbaycanlı iş adamının axtarışı Interpol vasitəsilə həyata keçirilib. Bu ilin iyun ayında Montenegro polisi Podgorica bölgəsində beynəlxalq həbs qərarı çıxarılan iki xarici vətəndaşı axtardıqlarını bildirib. Onlardan biri iş adamı Telman İsmailov olub. 2009-cu ildə direktor olduğu Moskvanın ən böyük toptan satış mərkəzi sayılan Çerkizovski bazarının fəaliyyəti ilə bağlı müxtəlif şikayətlər alınıb. Sanitariya orqanları orada çoxsaylı qanun pozuntuları aşkar etdikdən sonra bazar bağlanılıb. Rusiyada o, qətil və qanunsuz silah əlverində ittiham olunur. Telman İsmailovun Montenegro'da saxlanılması da Rusiyanın təqdim etdiyi order əsasında baş tutub.